Burada öpülenmezse de. Sevizden gece çıkmışız gece. Sabahtan, bugün kaldık sabahta. Bu gördüğünüz abide ölkə əhəmiyyətli tarixi memarlıq abidələrindən sayılır. 1682-1684-cü ildə inşa olunmuşdur. Qeyri-rəsmi adına Şah Abbas karvansarası da deyirlər. Çünki həmin dövrdə tikilibdir. Bax, gördüyümüz bu tikilinin eyni görürsünüz. Bəzi yerlərdə 1 metr yarımdır. Hələ Azərbaycanda çox az tikili tapmaq olar ki, onun hörgüsü, divarları 1 metr yarımdan da çoxdur. Çox əzəmətli binadır. Amma çox təəssüflənmək olar ki, erməni vandalizmi, bax, burada da öz izlərini göstərir, təsiri olubdur. Görürsünüz, bəzi daşlar qoparılıbdır, özlə qəsdən qoparılıbdır. Görünür ki, buranı da hansısa o vəhşilər, yəni ermənilər buranı ya qoyun otarıblar, ya mal saxlayıblar. Donuz saxlayıblar. Donuz saxlayıblar, donuz saxlayıblar. Nəysə, Allah onlara lənət eləsin. Allah bir də bu tarixi əhəmiyyəti olan binanı bir daha ermənilərə görməyə də qismət eləməsin. Bizdə cəmi 6 dənə bina qorunan mədəniyyət abidələridir. Biri də bu deyil. Gör bunu. O bu istikamete gidiyor, bu tarafa. Bu gördüğünüz indi Füzuli rayonunun Xələfşə kəndidir. Bu təpədən o yanda isə rayonun Cuvarlı kəndidir. Hər ikisi gözəl iqlimə, təbii şəraitə malik olan gözəl kənddir, görürsünüz. Erməni vandalizminin burada da izləri qalmaqdadır. Dağıdılıb kənd, deməli yerlə yeksan olunub. O gözəl meyvə ağaçlarından əsər alanlar çoxdur. O gözəl evlərdən heç birindən qalmayıbdır. Amma yəqin ki, ondan da gözəl, əvvəlkindən də gözəl evlər tikiləcək. O uzaqdakı nədir belə? O erməni tankıdır, nədir? Ha, orada da erməni deməli silah, ermənilərin maşınını vurdular. Qırat qurusun idarə edən maşındır. Və elə o 2020-ci ildə sentyabr ayının axırlarında vurulur. Kəndi, Xələfşəkəndi, qalma 40 stvollu qırat. Qapol, oldu maşın ya, qaldı burada, ya qaldı. Sürücümüz bizim əziyyətimizi çəkir. Nazim Qarayev. Bəli, bəli. Eşq olsun Füzuli olsun. Tarixi məlumatları verir Nazim Tapdıq oğlu. Bu da mənəm. Gör mən necə çəkirəm. Yaxşı düşürəm. Qoçay Məhdi. Nə gözəl yerlərdir bunlar. Gedirik hara? Qoçay Məhdi bulağına. Çınar bulağına. Tapa bizək yaxşı olar. Bəh, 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 gözəl yerdir, qəşək yerdir. Gözəl Qoç Əhmədli. Biz indi Qarabağın dilbər yüksələrindən biri olan Füzuli rayonunun Qoç Əhmədli kəndinin ərazisindəki məşhur Çinar
Lövbədə də Arış kəndinin şəhidləri əks olunubdur. Allah bütün şəhidlərimizə, o cümlədən də Arış kəndinin şəhidlərinə rəhmət eləsin. Onların qanı yerdə qalmadı və hesab edirəm ki, gələcəkdə onlar bu ərazilərdə onların tökdükləri qan elə bilirəm ki, hamı tərəfindən əziz tutulacaqdır və bu yer doğrudan da müqəddəs bir kimi Azərbaycanın bütün vətəndaşları tərəfindən, o cümlədən də Füzuli rayonunun Qoçaməhdli Sərdəbi və Arış kəndlərinin əhalisi tərəfindən əziz müqəddəs tapınaq yeri kimi xatırlanacaqdır. Həmişə əziz tutulacaqdır. Allah rəhmət eləsin. Sərdəbi kəndidir. İslam Rızayevin, rəhmətli İslam rayonu, Respublikamızın xalq arasında. Bu yanda isə Qoçaməhdli kəndidir, Dədə Süleymanın kəndidir. Qaldar xabar. Kəndin ərazisində gözəl bir kəhriz vardı. Bu kəhrizin adı elə Mehdi bəyin adı ilə Mehdi bəy deyirlər, Mehdi bəy kəhriz deyirlər. Və indi biz qaydanda, yəni qaydışda görürük ki, ermənilər elə həmin kəhrizin də gözlərini tutublar. Onlar qazıblar, özlərinə səngər eləyiblər. Yəni bu həm də tırtıllı transport yollarının, o cümlədən də tankların özü yeriyən artilleri qurğularının deməli səngəri. Yuxarıda o hündür hissədə öz postları da vardı, səngərləri də vardı ki, orada görürük ki, orada 6 nəfər, 7 nəfər orada keşiş çəkilmiş vaxtıyla. Bu kənddə 200-dən artıq ev olub və coğrafi reliefi son dərəcə müsbət relief formalarından ibarətdir. Yəni, gördüyünüz kimi təpəliklər, yüksəkliklər və eyni zamanda kəndin yarğan və qobu hissələri də var və maraqlıdır ki, kəndin ilkin yaşayış məntəqələri Kollu bağ deyilən ərazidən gəliblər və ümumiyyətlə bu kəndin yaranma tarixi ilə bağlı müxtəlif tarixi sənədlərdə ziddiyyətli fikirlər də öz əksini tapmışdır. İlkin burada məskunlaşma 19-cu əsrin 60-cı illərinə təsadüf edir və doğrudan da həmin zaman kəndin sakini olan, yəni sahibi olan Mehdi bəy Kürdi və olan, o deməli öz ixtiyarında olan vaxtı ilə Cənubi Azərbaycandan, Qaradağdan, Çələbiyanlı elindən indiki Cəbrayıl rayonunun ərazisinə, Xudayarlı və Süleymanlı kəndlərinə gələn adamları köçürmüş və onlar sonradan Kollu bağdan köçərək burada oturaqlaşmışlar. Və ona görə də burada sonradan əhali artmağa başlamışdır. Və ilkin əhali gəlişləri